Salam değerli dostlar. Mən bir neçə gün öncə, əvvəl yəni, Zərifə Əliyevadına avtomologiya institutunda oldum. Övladımın göz müayinəsinə nə qədər. Mən deyərdim ki, Azərbaycanda belə bir vəhşilik, insanlara qarşı belə agresivlik, mən deyərdim, Azərbaycanın ikinci bir yerində yoxdur. Demək, bunlar oranın həkimləri insanlardan qisas almaq istəyir. Ancaq insanlara qarşı qisasçılıq ruhu ilə orada işləyirlər. Orada bir demək ekspert var, Ayyum Məmmədbəyli. Rus dilində danışır ancaq insanlarla. Ancaq və ancaq insanlara qarşı insanlara qarşı o qobud sözlərini, o qisasçı sözlərini, o acı sözlərini ancaq Rus dilində danışır. Mən girdim buna etiraz elədim ki, biz Azərbaycan müstəqil dövlətdir. Bu insanlara qarşı nəyə görə bir belə siz agresiv hərəkət edirsiniz? Özdə bütün danışığınız da hamısı rus dilində. Mənə belə elədi. Mən 13 il bundan qabaq Zərifə xanımın haqqında, 28 il bundan qabaq Heydər Əliyevin haqqında məqalələrimi onun qabağına qoydum. Dedi, mən dövlətçiliyə bağladım. Əli ilə şəkilləri belə elədi. Yaxşı, mən Azərbaycanın höt dövlət nümayəndələrinə mən üzümü tutub deyirəm. Azərbaycanın prezident aparatına, baş nazirlərə. Belə qəddar insanları, belə vəhşiləşmiş insanları gətirib Azərbaycanın dövlət müəssisələrinə qoyub Azərbaycan hakimiyyətini, Azərbaycan dövlətini, Azərbaycanın dövlətçiliyini hörmətdən salmaqdan məqsədiniz nədir? O kimdir ki, o haranın, nə deyim, estağfurullah demişdim ki, o Heydər Əliyevin haqqında olan şəkil, məqaləni, Zərifə xanımın haqqında olan məqaləni əliyinə belələsin. Biz sizin, bir özünüzün kişiliyiniz olsun da, ay bu dövləti idarə edənlər. İndi ola bilsin ki, Azərbaycan Respublikasının prezidentinin başı daxili xarici işlərə qarışsın. Axı, ona kömək eləyənlər var. Nəyə görə belə vəhşiləşmiş insanları gətirib belə müəssisələrə, belə dövlətlərini qoyub Azərbaycan dövlətçiliyini hörmətdən salırsınız? Nəyə görə? Bu vəhşiləşmiş insanlardır. Orada mən Zərifə xanımın adına o məhsədə işləyənlərdə mən hörmət görmədim. Mən bunu məhsədə deməliyəm. Aqsaqqal kimi. Nə işləsindən qorxmuram, nə işləsindən durmuram. Mən deməliyəm hər şeyi. Nəyə görə bu insanlar? Bax, Bakının küçələrinə çıxırlar, qrişalara çıxırlar, özlərinə kimsə özünü yandırmaq istəyir. Bəs siz hara baxırsınız? Sizin gözləriniz görmür. Hara baxırsınız? Bu dövlətdən bu xalqı narazı salan məsələlər araşdırılmalıdır. Bunlar hamısı tapılıb işə olunmalıdır. Mən Zərifə xanım Əliyeva adına olan klinikada oldum. Mən orada Zərifə xanımın adına orada işləyənlərdə hörmət görmədim. Mən bunu sizə açıq mən deməliyəm. Vəhşiləşmiş insanlardır. Vəhşiləşmiş insanlar. Nə dövlətə, nə dövlətçiliyə, nə xalqa, nə xəstələrə bunlar hörmət eləmir. Mən bunu sizə deməliyəm. Dedim və özünüz bilərsiniz. Sağ olun.